Baharın ilk günü Azeri torpağına qədəm basır. Bu qədim el bayramını dolu süfrəylə qarşılamaq ata-babalarımızın nəcib adətidir. Hamı tələsir. Axı bayram süfrəsində təbiyyətin bütün nemətlərindən olmalıdır. Çünki bahar gözəllik fəsli olmaqla bərabər həm də bolluq, firavanlıq bayramıdır. Bu izlədiyiniz tarixi kadrlar Bakıda 1967-ci ilin mart ayının 21-də Novruz günlərində qeydə alınıb. Tarixən bütün Azərbaycan ərazisində böyük təntənə ilə qeyd edilən Novruz öz bəşəriliyi, nəcibliyi və gözəlliyi ilə seçilən bayramlardandır. Əsrlərdən keçib gəlmiş Novruz adətlərinin əksəriyyəti bu gün də qorunub saxlanır. Ancaq bu o qədər də asan olmayıb. Ötən əsrin 20-ci illərinə qədər Novruz bayramı xalq tərəfindən böyük coşqu ilə keçirilirdi. Düzdür, Çar hökuməti bu bayrama Milad bayramı qədər diqqət yetirməsə də, əhali onu böyük təmtəraqla qeyd edirdi. Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra da Novruz bayramları əvvəlki təntənə ilə qeyd olunmaqda davam edirdi. Komünist qəzeti 1921-ci il 24 mart tarixli nömrəsində yazırdı. Novruz bayramı günlərində məktəblərdə tətillər başlanır, küçələrdə şagirdlərin bayram nümayişləri, teatr və klublarda tamaşa və konsertlər təşkil edilir. Ancaq bununla bərabər radikal bolşeviklər tərəfindən Novruza qarşı kampaniyalar ara vermirdi. Bu qara güruhçulara ən böyük təpkini isə Nəriman Nərimanov göstərirdi. Onun Novruza münasibəti digər silahdaşlarından fərqli idi. O, bu bayramın insanları birliyə və bərabərliyə səsləyən milli bayram kimi qeyd edilməsinin tərəfdarı idi. Nərimanovun iradəsi ilə 1925-ci ildə bu barədə dövlət səviyyəsində xüsusi qərar qəbul edildi. Qərarda inqilabi bayramlarla yanaşı 6 dini və milli bayramın da dövlət səviyyəsində qeyd olunması nəzərdə tutulmuşdu. Ancaq bu qərar cəmi 3 il qüvvədə qaldı. 1928-ci ildən dini və milli bayramlara qarşı açıq hücumlar başladı. Novruz əleyhinə ən fəal mübarizlər 1924-cü ildə yaradılmış Mübariz Allahsızlar İttifaqının üzvləri idi. Nəhayət, Allahsızlar öz niyyətlərinə nail oldular və 1929-cu ildə Novruz dövlət bayramları siyahısından çıxarıldı. 1937-ci il SSRİ Konstitusiyasının qəbulundan sonra isə Novruz bayramının keçirilməsi ümumiyyətlə qadağan edildi. Ancaq həmin illərdə də və hətta 2-ci Dünya Müharibəsi illərində də bütün məhrumiyyətlərə baxmayaraq xalq Novruzu qeyd edirdi. Bu rəsmi qadağanın da ömrü cəmi 20 il çəkdi. Stalinin ölümündən sonra bütün dini və milli bayramlar kimi Novruz bayramı da qeyri-rəsmi bəraət aldı. Yəni bu bayramın ailə çərçivəsində keçirilməsinə qarşı artıq heç bir rəsmi baskı yox idi. Əksinə, Sovet ideoloqları bəzi milli bayramları dövlətin ideoloji proqramına uyğunlaşdırmaq haqqında fikirləşməyə başlamışdılar. Odur ki, ilkin eksperiment kimi 1966-cı il mart ayının 6-sında rusların Masinits adlandırdıqları milli bayramı Rus qışının yola salınması adı altında, martın 20-sində isə Novruz bayramını baharın gəlişi adı altında qeyd etmək qərarı alınmışdı. Bu izlədiyiniz kadrlar Leningrad vilayətində Rus qışının yola salınması adı ilə keçirilən bayramda çəkilib. Bu bayramın keçirilməsində əsas məqsəd qədim pravoslav bayramını əsl sovet bayramına çevirmək idi. Ancaq bayramın mahiyyətini sovetləşdirmək fikri baş tutmasa da, ona verilmiş uydurulma ad Rus qışının yola salınması adı bu gün də istifadə olunur. Novruzun Bahar Bayramı adı altında keçirilməsi 1967-ci ilə saxlandı. Bunun da ideoloji səbəbləri vardı. Bu bayramın Oktyabr Sosialist İnqilabının 50-liyinə həsr olunmuş
tədbirlər silsiləsində Böyük Oktyabrın 50-ci baharı adı ilə keçirilməsi nəzərdə tutulmuşdu. Və bu tədbirlər iki paytaxt şəhərdə, Daşkənd və Bakıda keçiriləcəkdi. Ancaq 1966-cı il aprelin 26-sında qardaş Özbəkistanın paytaxtı Daşkənddə baş verən təbii fəlakət bu bayramın həmin ölkədə keçirilməsini təxirə saldı. Aprelin 26-sında səhər saat 5:23-də Daşkənd şəhərində Richter şkalası ilə 8-9 bal gücündə zəlzələ baş verdi. Cəmi 10-12 saniyə davam edən təkanlardan sonra 36 min bina qismən və ya tamamilə dağıldı. Zəlzələnin törətdiyi böyük tələfatı gizlədən Sovet hökumətinin rəsmi məlumatlarına görə cəmsi 8 nəfər ölmüş, 150 nəfər isə yaralanmışdı. Bu rəqəmlərin nə qədər dəqiq olduğunu bu gün də heç kəs bilmir. Dəqiq olan budur ki, zəlzələnin ertəsi günü bütün Sovet İttifaqından minlərlə insan köməyə gəldi və Daşkənd şəhəri 3 il ərzində tamamilə yenidən quruldu. Bəli, Daşkənd şəhərində 1967-ci ildə Novruz bayramını keçirmək mümkün olmadı. Ancaq Bakıda bütün əhali səbirsizliklə bayramı gözləyirdi və nəzərdə tutulmuş vaxtda, mart ayının 21-də saat 11:30-da bayram şənlikləri başladı. Bakı, əfsanəvi qız qalası. Bakılı gənclər bahar bayramı şənliklərini buradan başladılar. Budur, nəhayət təbiyyətin nazəndə övladı Bahar xanım gəlib çıxdı. Mənim əzizlərim, dostlar və qonaqlar, atalar və analar, bacılar və qardaşlar, əziz balalar, sizin hamınızın bahar bayramınız, Novruz bayramınız mübarək olsun. İndi mən sizə bu bayram şənlikləri ilə bağlı çox maraqlı bir sənədi göstərmək istəyirəm. Bu, 1967-ci ildə Bakıda keçiriləcək Novruz bayramının plan ssenarisidir. Həmin illərdə Bakı Şəhər Partiya Komitəsində ideologiya üzrə katib işləmiş Vəli Məmmədov tərəfindən tərtib edilmiş bu sənəd belə adlanır. Böyük Oktyabrın 50 illiyi ərəfəsində Novruz bahar bayramı, kütləvi xalq gəzintisinin plan ssenarisi. Bu plan ssenari də martın 21-də Bakıda keçiriləcək böyük əzəmətli el şənliyinin dəqiq iş planı və məzmununa qədər hər bir detal ətraflı təsvir olunub. Həmin axşam bütün estrada meydançalarından da toy bayram sədaları əskik olmadı. Bahar axşamının şəngləri bax, göylərə baş alır fəvvarələr tək. Yanır ulduz ulduz, ışıq saçaraq, bahara gəlişim deyir mübarək. Təbii ki, bu bayramın uzun illər sonra ilk dəfə bu miqyasda keçirilməsinin xalqımızın milli şuurunda necə böyük bir dəyişikliyə səbəb olduğunu danmaq olmaz. Ancaq bu da danılmazdı ki, Sovet İttifaqı Komünist Partiyasının baş ideoloqu və Sovet sisteminin boz kardinalı sayılan Mixail Suslovun kurasiyasında olan sahənin Azərbaycandakı rəhbəri, o zaman Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin ideoloji katibi olan Şıxəli Qurbanov bu işi nə Suslovun, nə də həmin dövrdə Azərbaycanı rəhbərlik edən Vəli Axundovun razılığı olmadan görə bilməzdi. ...1967-ci ildə Novruz bayramının keçirilməsinə Sovet rəhbərliyinin birdən-birə razılıq verməsini SSR-nin yaxın şərq, daha dəqiq desək İranla bağlı siyasəti ilə də əlaqələndirirlər. 1965-ci ildə İran şahı Məhəmməd Rıza Pəhləvinin SSR-yə səfəri zamanı Leonid İliç Brejnevlə söhbətdə mədəni əlaqələrin möhkəmləndirilməsi ilə bərabər Novruz mövzusuna da toxunulmuşdu. Doğrudan da 1966-cı il avqustun 22-sində İran Şahənşah dövləti ilə SSR hökuməti arasında mədəni əlaqələr haqqında razılaşma imzalandı.
Yeri gəlmişkən 1964-cü ildə Sovet Azərbaycanında ilk dəfə olaraq böyük Azərbaycan şairi Məhəmməd Hüseyn Şəhriyarın Heydər Babaya Salam poeması çap olundu. Bayram idi, gecə quşu oxurdu, adaqlı qız bəy corabın toxurdu, hər kəs şalın bir bacadan soxurdu, ay nə gözəl qayda idi şal sallamaq, bəy şalına bayramlığın paylamaq. Novruzun ən geniş yayılmış adətlərindən biri şal, qurşaq sallamaq, böyük şəhriyarın Heydər Babaya Salam poemasında bu cür təsvir olunub. Ancaq çox təəssüf ki, bu adət bugün çox arz olunmaz və xoşa gəlməz bir forma və ona da uyğun bir ad alıb. Papaq addır. Sən çayını iç, mən gedib açaram. Yəqin uşaqlardır, bayram hədiyəsi istəyirlər. Nədir, papaq atıblar? Papaq yox, torbadır. Bax gör nə gözəldir. Qapının dəstəyindən asmışdılar, mən də gətirdim. Gel görüm onu bura. Çox qəribədir. Rəhmətli nənəm də mən uşaq olanda belə qırmızı bayram torbası hazırlamışdı. Doğrudan. Lap kövrəldim. Görəsən kimin uşağıdır? Neynirsən kimin uşağıdır? Doldur onun torbasını konfetlə, şirniyyatla. Halal olsun valla. Valla mən iş adamı olsaydım, belə gözəl bayram torbaları istehsal elətdirərdim. Cəmaat dağılardı uşağı üçün. Heç bir uşaq da papağını 5-6 konfetə görə başqasının qapısına atmazdı. Ay qızlar, bayramınız mübarək! Bacadan torba sallamaq, yumurta döyüşdürmə və ya bu kimi başqa gözəl Novruz adətlərimiz elə həmin illərdə kinomuzda ilk dəfə öz ekran həllini tapdı. 1969-cu ildə rejissor Hüseyn Seyidzadənin xalq yazıçısı İsmail Şıxlının eyni adlı romanı əsasında çəkdiyi Dəli Kür filmində Novruz adətləri bütün qədimliyi və incəlikləri ilə lentə köçürüldü. Bayram aşıydı. Həmişə şaddırlar. Şansı var, nardan damlıca? Kətdə bir gəlin verdi mənə. Deyirəm axı, nə yaxşı ətri var. Sabah bayram axşamıdır. Ancaq Dəli Kür filmi Novruz adətlərinin göstərildiyi yeganə film deyildi. 1970-ci ildə başqa bir gözəl rejissorumuz Tofiq Tağzadənin Yusif Səmədoğlunun ssenarisi əsasında çəkdiyi 7 Oğul İstərən filmində Novruz şənlikləri tamaşaçılara biraz fərqli təqdim edildi. Bayram səhnələri əsasən meydan oyunları üzərində qurulan bu filmdə ilk dəfə Novruzun atributları, kosa və keçəl obrazları tamaşaçıya təqdim olundu. Kəs kəsə gəlsənə, gəlib salam versənə, hey! Kəs kəsə gəlsənə, gəlib salam versənə, kəmşəni doldursənə, kəsəni yola salsənə, hey! Kəmşəni doldursənə, kəsəni yola salsənə. Bəzən mətbuatda, hətta tarixçilər tərəfindən də belə bir fikir irəli sürülür ki, 1967-ci ildən sonra kütləvi Novruz tədbirləri keçirilməyib. Hətta arxivləri də bir kənara qoyub, qısaca olaraq mətbuata nəzər salmaq, o dövrün mətbuatına nəzər salmaq kifayət edir ki, bu fikrin nə qədər yanlış olduğunu görəsən. 1968-ci ildə də, 69-cu ildə də, 70-ci illərin əvvəllərində də 1967-ci il tədbirlərindən kütləvliyinə görə heç də fərqlənməyən bayram şənlikləri keçirilib. O dövrün mətbuatına nəzər salanda xəbərlərdən bunları görmək mümkündür.
Ancaq 70-ci illərin əvvəllərində Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsinin siyasi bürosu sistemin əsas ideoloqu Mikhail Suslovun informasiya ideologiya işinin təkmilləşdirilməsi haqqında bəzi təkliflərin həyata keçirilməsi adlı sənədi təsdiq etdi. Bu qərarın əsas müddəalarından biri də kütləvi və milli xarakter daşıyan mədəni tədbirlərin məhdudlaşdırılması ilə bağlı idi. Bundan sonra SSR hökuməti Bahar Bayramı kimi milli tədbirlərin kütləvi şəkildə keçirilməsinə icazə verməsə də, o illərdə Azərbaycana rəhbərliyə edən Heydər Əliyev böyük cəsarətlə əhalinin bu bayramı layiqincə keçirməsi üçün əlindən gələni edirdi. Hər il bu günə mütləq bayram əhvalı ruhiyyəli bir mədəni kütləvi tədbir salınırdı və el şənliyinə çevrilən belə tədbirlər əhaliyə əsl bayram sovqatı olurdu. Bayram günlərinə Respublikanın ticarət və ictimai yaşı obyektləri də ciddi hazırlaşırdılar. Belə günlərdə Respublika rəhbəri şəhərin mağazalarına, müxtəlif obyektlərə baş çəkir, vəziyyətlə yerində maraqlanırdı. Həmin illərdə bayram süfrələrində başqa nemətlərlə yanaşı, mütləq təzə meyvə tərəvəz də olurdu. 7600 kvadrat metr sahəsi olan bu parniklərdə hər il bol limon, xiyar və pomidor yetişdirilir. Bu günlərdə parniklərdəki limon ağaclarından ilk dəfə olaraq 10 minə qədər limon dərilmişdir. Burada yetişdirilən tərəvəz və sitrus meyvələri Bakı zəhmətkeşlərinə göndərilir. Bahar bayramı ərəfəsində məktəblərdə bayramla bağlı tədbirlərin təşkili, bahar iməciklərinin keçirilməsi, gənc nəslin milli adət və ənənələrimizə hörmət ruhunda böyüməsində böyük rol oynayırdı. Əhalinin iştirakı ilə təşkil edilən iməciliklər, ağac əkmə kampaniyaları, həm də ölkə rəhbərinin bayram günlərində xalqla ünsiyyətdə olmaq, bayramlaşmaq arzusundan irəli gəlirdi. Martın 20-si, 21-i və 22-sinə təsadüf edən bu tədbirlərdə əsas atributlar da Novruzun rəmzləri olurdu. 1982-ci il mart ayının 21-də Cəfər Cabbarlının ev muzeyinin və abidəsinin açılış mərasimləri xüsusi ilə yadda qalan oldu. Azərbaycan Sovet dramaturgiyasının banisi, görkəmli Sovet yazıcısı Cəfər Cabbarlının abidəsinin açılışına minlərlə adam toplaşmışdı. Azərbaycan paytaxtının hüsnünə yaraşıq verən bu gözəl abidə, heykəltaraş, Azərbaycan SSR Əməkdar İncəsənət xadimi Mirqasımovun və arxitektor Qadimovun layihəsi əsasında yaranmışdır. Cəfər Cabbarlının abidəsinin açılışından sonra böyük bayram şənliyi keçirildi. Bayram şənliyindən sonra Cəfər Cabbarlının ev muzeyinə gələn Respublika rəhbəri Heydər Əliyevi əlində bayram xonçaları və səmənilər tutmuş qızlar qarşıladı. Ev muzeyinin içərisində də stolun üstü bayram xonçası və səmənilərlə bəzədilmişdi. Uşaqlığı və gəncliyi 80-ci illərə təsadüf edənlərə yəqin ki, bu kadrlar tanışdır. Bəli, 1984-cü ilin Novruz günlərində Bakıda Yaz Bayramı, Saz Bayramı adlı böyük bir tədbir keçirildi. Bu bayramın əsas motivi Bakıda aşıqların keçirilən 4-cü qurultayı olsa da, uzun illər sonra Novruz şənlikləri belə kütləvi halda qeyd olunurdu. Əsrlərin şahidi olan İçəri şəhər uzun illər idi ki, belə şənliyi görməmişdi. Qədim qala divarları arasında iki bayram bir-birinə qarışmışdı. Al-əlvan geyinmiş şəhər sakinləri təbiətin ən gözəl fəslini salamlamağa, saz və söz ustalarını dinləməyə gəlmişdilər. Bu bayramın əsas atributları Dədə Qorqud və Bahar qızı idi. Söz sənətinin simvolu olan Dədə Qorqudu, ustad aşıq Mikayıl Azaflı, Bahar qızı isə Dövlət Gənc Tamaşaçılar Teatrının aktrisası Nübar Novruzova canlandırırdı.
Bakının müxtəlif ticarət təşkilatları və ictimai iaşə birliklərinin Qoşaqala qapısından Qız qalasına dək bütün küçə və meydanlarda açdığı nəhəng bayram süfrəsini Azərbaycan torpağının əvəzsiz nemətləri bəzəyirdi. Yaşıl səmənlərlə bəzədilmiş stolların üzərində şərbət, ləziz xörəklər, şərq şirniyyatı ilə yanaşı Respublikamızın müxtəlif rayonlarından göndərilmiş sovqatlar da vardı. Yəqin sizin üçün də maraqlı olar. Bəs həmin günlərdə, bayramda Azərbaycan televiziyası və radiosu öz proqramlarını necə qururdu? Bunu da müəyyən etmək o qədər çətin deyil. Həmin dövr mətbuatı ilə, 60-80-ci illərin mətbuatı ilə yaxından tanış olanlar yəqin ki, xatırlayarlar. Mərkəzi Respublika qəzetlərində hər həftənin sonunda növbəti həftə üçün Bakı televiziyasının və radiosunun proqramları çap olunurdu. Əlbəttə, mən indi bütün televiziya proqramlarının adlarını sizə oxumaqdan uzaqam, ancaq qısaca nəzər salaq. Sadəcə olaraq 70-80-ci illərdə bayram günlərində efirə gedən bəzi verilişlərin adlarını sizə xatırlatmaq istəyirəm. Bahar löfələri, xoş gəlmisən gözəl bahar, gəl gəl ayaz günləri, bahar ömrümüzdə günümüzdədir, gənclik, bahar musiqi, bahar təranələri və s. və ilaxır. Həmin günlərdə iki Azərbaycan filmi də var idi ki, onlar mütləq nümayiş olunurdu. O olmasın, bu olsun və Arşın Malalan. Bir də rejissor Arif Qaziyevin məhz Novruz bayramı günlərində nümayiş etdirilmək üçün lentə aldığı təsnif film konserti. Gözəllərin 60-80-ci illərdə Novruz bayramları üçün görkəmli Azərbaycan bəstəkarlarının yazdığı mahnılar bu gün də populyardır və hər il səslənir. Ancaq o illərdə sevilən bir mahnı da vardı. Və çoxları da bilmirdi ki, görkəmli sənətkarlarımız olan Şövkət Ələk